Sözü verir Yazmama müəllimin tələbələrindən görkəmli ifasımız Zabit Nəbizadiyə. Buyursun. Müşahid edilər Vamiq Məmmədəliyə və Fəxrəddin Dılır. Lənət olsun o yüzün danandır Fədası yollan yağım Qəm qüssələr əsiri Mən inatavandır eydi Mən əli mürtəzadan Dilədim nə mətləbim var Yağır O gözəl məzar olan yer Necə xoş məkandır eydi Şəhi Kərbəla məzarın Mənə qismət etdi Tanrı Şəhi Kərbəla məzarın mənə qismət etdi Tanrı ey o İmam Hüseynə billah ey ey o İmam Hüseynə billah başım ərməqandır ey dil aman əhman əhman əhman
mətləbim var. Bu gözəl məzar olan yer necə xoş məkandır idi. Şəhi Kərbəla məzarım mənə qismət etdi tanrı hacı. Sözü bizim görkəmli xanəndəmiz, xalq artisti Əlbaba müəllimə veririk. Buyurun. Talih elə gətirdi ki, mən Həcbaba müəllimdən qonşu oldum. Yəni 1964-cü ildən ta dünyasını dəyişdirincənə qədər biz qonşu olduq. Bu, mənim bir xoşbəxtliyim oldu ki, Həcbaba müəllimdən yaxın oldum. Ondan da qabaq, hələ 50-ci illərdə mən sənətə gələndə Həcbaba müəllimdən bir yerdə sənətə gəlmişim. Yəni, o bəz məndən qabaq gəlmişdi. Həmişə mən o ilə fəxr edirəm. Üzeyir bəy, böyük Üzeyir bəy, dahi Üzeyir bəy deyir ki, incə sənətçiyə təbliğatçı lazımdır. O özü öz təbliğatçıdır. Həcbaba haqqında nə qədər danışsaq ki, Həcbaba belə oxuyandı, elə oxuyandı, filandı, biz Həcbabanın borcunu verə bilməyəcək. Bu mümkün deyil. Onu izah eləmək çətindir. Həcbaba bir günləri bir cür oxuyurdu, sabah başqa cür. Bu muqamat özü improvizasiyadır. Görərsən, dörd dənə xananda oxutar bir yerdə bir rast dəsgahı oxuyarlar. Heç biri bir-birinə oxşamaz, amma rastdır. Xanandanın da böyüklüyü oradadır ki, o improvizasiyanı yaxşı bilsin. Həcbabada bu xüsusiyyət həddindən ziyadə çox idi. İstədiyi vaxt hansı pərdədə nə istəyirdi, bir də modülasiya deyirlər bizim dilimizdə, bu muğamdan obrusu muğama keçmək, bax bu da Həcbabada çox böyük ustalığla deyil. Həcbabanın haqqında çox danışdılar, birisiz müvasim müəllim olan yerdə mən heç doğrudan danışmaq istəmirəm. O danışandan sonra mən özümü başqa bir dünyada hiss edirəm. Ona görə də gərək Vasimdən qabaq mənə söz verirdilər. Amma Vasim müəllim hamısını aşdı dedi. Mən də özürək sözlərimi demək istəyirəm. Çünki o ilə çox yaxın olmuşum. Həcbaba müəllim yaradıcı sənətkardır. Yəni yaradıcı. Məsəl üçün bir haşiyə çıxım. Mənim Gül Əhməd əmim xananda olub, özdə pis xananda olmayıb, Cəhbar əmim onun üçün deyilmiş ki, Gül Əhməd kimi mahurində oxuyan yoxdur. Belə deyilmiş. Gül Əhməd əmim deyir ki, bir gün Cəhbar əmimdən soruşdum ki, ay Cəhbar əmim, görəsən, səndən sonra bir də sənin kimi xananda gələcək. Dedi, Gülü, mən xananda döyürəm, mən yaradıcıyam. Həcbaba da yaradıcı xanandaydı. İndi Həcbabanın elə təsnifləri var ki, bir saat bizim tədrisdə onlar oxunur. Yəni, tədris edirik biz onları. Həcbaba onları bəstədiyib, bəstəkar kimi. Həcbaba şair kimi də, bax, səhərdən şeirləri oxunur, bir-birindən gözəl şeirlər yazırdı. Qaldı o şeirlər hardan gəlirdi? Həcbaba özü mütaliə ilə məşğul olan adam idi. Gecə-gündür mütaliə ilə məşğul olardı.
Ve o şehirler de onun beynine geldi, yazırdı. Onu da dediğim sözde ki, biz konuşuyduk ama her gün biz görüşürdük Vahir Bağında, Keçmiş Filharmonya Bağında, biz her gün görüşerdik onunla. Teze yazan gazellerini, şehirlerini ilk defa mən okuyardı. Mən de kulağı asardım, bazen iradlarımı da deyirdim, bazen çok sağ ol deyirdim, onu öperdim, maç eləyirdim. Hacı Baba belə sənətkardı. Hacı Babanın məktəbi var. Hansı bir xanadandan ki məktəb qalırsa, deməli o xalq için böyük bir iş görür. Hacı Baba məktəbi var. O faktdır, bu saat görünür. Bizim en büyük xanandalarımız bu saat Hacı Baba məktəbindən istifadə edirlər. Mən adlarını çəkmək istəmirəm. Doğrudan istifadə edirlər. Özləri de çok büyük şöhrətləri var. Böyük xalqın içində sevilirlər. Çünkü niyə? Məktəb doğru məktəbdir. Düzgün məktəbdir. Hacı Babanın məktəbi var. Hacı Baba 25 ildən artıq Asəf Zeynallı adına kollecdə, bu saat kollecdir, Ləqabaq musiqi məktəbi deyirlər. Orada müəllimliyi gəlib. Həmi Hacı Baba xalqın içində məktəb qoymuşdu. Yəni məktəbi xalqın da içində məktəbi vardı. Eyni zamanda da məktəbimizdə bizim böyük bir müəllim idi. Mən vaxtınızı çox almaq istəmirəm. Deyəsən çox aldım. Mən bir aqsaqqal müəllim kimi, mən 1962-ci ildən həmən məktəbin həmi məzunu olmuşam, həm də o məktəbdə mən dərs deyirəm. İndi də dərs deyirəm, Allah sizə can sağlığı versin. Hə, bütün bizim o kollektivimiz adından, kollecin adından, o mənim, bizim yəni gözəl sənətkarımız, böyük qəlbə malik olan Nazım müəllimin adından, Hacı Babaya rəhmət diləyirik. Deyirik ki, Hacı Baba sənəti bizim yanımızdan heç vaxt çıxmayacaq. O bizim qəlbimizdə həmişə var, olub və olacaq. Allah ona rəhmət eləsin. Zalda bizim həm estrada səhvçisində, yəni milli zəmində vəhdət oxuyan müğənnilərimiz var. Mesela Elxan Şirinov həm o yolu oxuyur, buradadır. Eyni zamanda bir gənc popüler müğənni var bu dəqiqə, Vasim mənim. Bu bizim tədbirin təşkilatçılarından biridir. Həmişə eşidəndə deyildi, bu Sabir Əliyevin yolu ilə oxuyur. Bəziləri deyildi, Hacı Baba Hüseynovun. Sabir Əliyev də Hacı Baba müəllimin tələbəsidir. Elə onun nəvəsi sayılır, necə deyərlər. Bakının Noxanı kəndindən bir oğlan burada iştirak edir. Qismət gənc popüler müğənni, mən onu dəvət edirəm. Yanalım, yakılalım, sürmə kimi həll olalım. Girəlim bəlkə bu tədbir ilə yarın gözünə. Naz ilə namaz, ey bütütən naz qılırsan. Naz ilə namaz, ey bütütən naz qılırsan. Qurbanın olum, Allaha da naz qılırsan. Ey, ey, da. Can aman ey dayad ey yar hey yar hey ey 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 cemalı istedim görem dedin ki olmaz olmasın. Cemalın istedim görem, dedin ki olmaz olmasın. Ne olar ki sende dilbera, bu olmaz olmaz olmasın ayem ana. Bahar fəslisən özün,
bahar fəsli sən özün, çəmən çiçək bəhanədür. Bütün sevənlərin gözü, ümidi gül dəhanədür. Üzündü lalə gül mənəyə, cahanda gül dəhanədür. Dedim, dedin ki aşığım gerek sərəfraz olmasın. Ne olar ki sen de dilbera, bu olmaz olmaz olmasın. Çəməndə bərqi güldəki tərin dirinci jalələ Çəməndə bərqi güldəki tərin dirinci jalələr Odur ki köylümün quşu edər çox ahun alələr Tərəhüm eylə qaşların açıb sinəmdə jalələr Dedi Dedim, dedin ki aşığım gerek sərəfraz olmasın Ne olar ki səndə dilbəra, bu olmaz olmaz olmasın Qəzələ musiqiyə kim ki həvəskar deyil Qəzələ musiqiyə kim ki həvəskar deyil Yatıb ömrüm boyu aləmdə o bidar deyil Nə bilər çəngi dəfin Nə bilər çəngi dəfin Tarneyin naləsini Nə də o ləhli muğamat Axiridar deyil Əcəb ol şəxsidir Əcəb ol şəxsidir Ruhin nə qida musiqidir Nə qəmi qüssəyə, nə dərdə giriftar deyil Gətirər soğduğu əlli dili uşaq dilə Day balam Gətirər soğduğu əlli dili uşaq dilə Bunu dərk etməyən əqyardır, ol yar deyil Bizim əcdadımızındır bu gözəl musiqimiz Bizim əcdadımızındır bu gözəl musiqimiz Bunları bilməyən əlbəttə xəbərdar deyil Deyiniz hacıyəsiz, böylədir xasiyyətimiz Qoymayaq məclisə, kim yaxşı sənətkar deyil ayə Çox sağ olun.